İdman zamanı dedikdə özellikle yani mesela en çok bizim uşaqların ve cavan neslin önem verdiği yani futbol oyunlarda yani kolektif oyunlara daha çok fikir verilir. Öncelikle yani idmandan qabaq yani beden isitme hareketler çok önemlidir. Xüsusən de dizə aid olan hareketler, ön grup əzələlər, yan bağlar, arxa qrup əzələləri möhkəmləndirici hareketler etmək lazımdır ki. Ve bir de en çok yani oyun esnasında zədələnə bilən diz daxili menisklərdir, bağlardır, ön ve arxa çarpaz bağlardır. Yani biz bunların korunması için birinci növbədə dediğim kimi, yani əzələnin isinmə hareketleri ve bir de əzələlərin möhkəmləndirmə hareketlerini edilmesi lazımdır. Yox, əgər təəssüflər olsun ki, yani bunlar biz rast gəlinir. Yani əgər idman böyle travmaları baş verirsə, dizdə ən çox biz menisk zədələnmələrini görürük. Menisklərin yırtığı olur, ön və arxa çarpaz bağlarının zədələnmələri olur və o halda xəstələrə təbii ki cərrahi müdaxilə, malinvaziv, yani az travma verici bir artroskopik əməliyyatlar tövsiyə olunur. Artroskopik menisküktomiya, artroskopik çarpaz bağ əməliyyatı, rekonstruktiv əməliyyatlar aparılabilir.